1402-ci ildə Şirvanşah hökümdarı 1-ci İbrahimin əmri ilə tikilən, Qobustan şəhərindəki Diri Baba türbəsi dövlət mühafizəsinə götürülən ölkə əhəmiyyətli memarlıq abidəsidir. Sufi şeyhlərindən birinin şərəfinə tikilən və orta əsrlərdə Şirvan əhalisi tərəfindən müqəddəs hesab edilən türbə Azərbaycan Şirvan Memarlıq Məktəbinin ən nadir nümunələrindəndir. Eyni zamanda Qafqazın unikal abidələrindən hesab olunan türbə yaxınlığında yerləşən bir neçə mağara və kaha, həmçinin orta əsrlərə aid qəbirsanlıq və qədim türbə qalıqları ilə birlikdə vahid bir kompleks əmələ gətirir. Türbə Şimal-Qərb turizm koridorunda birinci vacib dayanacaq kimi il ərzində xeyli sayda turist qəbul edir. Ərazidə turizm imkanlarının yaradılması yerli kiçik sahibkarlığın və icma əsaslı turizm dəyər zəncirinin formalaşmasına, bölgənin digər turizm əhəmiyyətli abidələrinin turizm potensialından istifadəyə və regional turizm klasterinin yaranmasına töhfə verəcək. Bərpa işləri ilə yanaşı 15-ci əsrə aid və abidənin ayrılmaz tərkib hissəsi olan tarixi qəbristanlıq ərazisində 40 tarixi qəbir tədqiq edilib və qəbirlərin annotasiyası hazırlanıb. Ərazidə Diri Baba türbəsi ilə əlaqəsi olan şeyxlərdən birinin türbəsi aşkar edilərək, arxeoloji işlər aparılıb, abidənin ətrafında olan 8 mağara tədqiq edilib, mağaralardan bir neçəsi turistlərin ziyarət edə bilməsi üçün təmizlənərək hazır vəziyyətə gətirilib, abidənin daş kitabəsi tədqiq edilərək rəqəmsal sürəti çıxarılıb.